avtomobil necə yaranıb? Uşaq-uşaq suallar. İlk dəfə bu hadisə 1769-cu ildə baş verib. Fransız Nikola Joseph Cugnot özünün buxar arabası adlanan ixtirasını təqdim edir. Həmin araba adından bəlli olduğu kimi buxarla işləyirdi. Bu qurğudan topların daşınması üçün istifadə olunması nəzərdə tutulsa da, plan alınmır. İndiki avtomobillərin əsasını isə Almaniyalı tədqiqatçılar Gottlieb Daimler və Karl Benz qoyub. Məhz Karl Benz'in 1885-ci ildə düzəltdiyi Benz Patent Motorwagen avtomobili indiki avtomobillərin ilki hesab olunur.